Yeni ilə artıq sayılı günlər qalıb. Bəs istirahət məkanlarında qiymətlər necədir? Yeni il öncəsi qiymət artımı yaşanırmı? Qax rayonunda yerləşən otellərdə artıq demək olar ki, yerlərin əksəriyyəti dolub. Adi günlərlə müqayisədə yeni il ərəfəsində qiymətlər xeyli yüksəkdir. 100-150 manat civarında dəyişən qiymətlər bayram günlərində 5-10 dəfə yuxarı olur. Otel rəsmiləri bu qiymətlərin yalnız xüsusi paketlərə daxil edildiyini qeyd edirlər. Xüsusi paketlərə isə 31 dekabr və 1 yanvar tarixlərində 2 və yaxud 4 nəfərli otaqlarda qalmaq, səhər yeməyi və yeni il gecəsi və 1 yanvar tarixində şou proqramlarda iştirak etmək daxildir. Bundan başqa yüksək məbləğ ödəyib istirahət paketini alanlar otelin digər xidmətlərindən də yararlanırlar. Ailəvi qonaqlar üçün, tək qonaqlar üçün paket. Menyusu hazır olunub otelin özündə də və həmçinin restoranda da. Ayın 30-undan başlayacaq təxminən 70-80% qonaqların əksəriyyəti ancaq otaqları sifariş edib, qala dinerin təxminən 60% gecəsi tədbir olacaq bizdə, şov proqram. Otelimizdə 80-70% otaqlar rezervasiya olunubdur. Hələ də yəni maraqlanır müştərilər. 3 gecə 4 gün bizim yəni biz təklif edirik. Yəni çox müştərilər 2 gecə, 1 gecə yəni, bu şəkildə istəyir. Amma yəni qiymətlər 3 gecə 4 gün üçün təklif olunur. Dövlət Turizm Agentliyinin Şəki Regional Mərkəzindən verilən məlumata görə, Qax rayonu ərazisində yerləşən 19 müəssisədə, yəni otel, motel və istirahət mərkəzlərində bir dəfəyə 1400 nəfərə yaxın turisti yerləşdirmək imkanı var. Qeyd edək ki, Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il münasibəti ilə bu il 5 gün qeyri-iş günüdür. Müşahidələr isə onu göstərir ki, qiymətlərin fərqli olmasından asılı olmayaraq, bu il Qax rayonuna gələn turistlərin sayında artım müşahidə ediləcək.